Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala nabiyyina seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Bildiyiniz kimi şeyxım Firudin artıq açıq şəkildə dəvətlə məşğul olmur. Amma bu Wahabi Rəşid Hümbətov yenə də ümmətin ən önəmli problemlərini tərk edərək əhlüs sünnəyə söz atmağa başlayıb. Bu insanın nəfsinə tabe olaraq özünə xal yığmaq istədiyini hər kəsə bəllidir. Mən bu videoda kiçik bir məsələyə toxunaraq Rəşəda açıq söz demək istəyirəm. Sən son dərslərinin birində Şeyxəm Furodinin adını çəkərək onun haqqında bir söz deyirsən. Halbuki o bu haqqda heç bir söz deməyib. O səndən belə bir sözlə tələb eləmir. Sən də onun bəzi səbəblərdən dolayı ortalıqda olmadığını düşünərək rahat şəkildə onun haqqında danışmağa başlamısan. Bu ən asan yoludur, yəni bu ən asan olan şəkildə. Sən qeyd edirsinizsən ki, şeyximin səndən eşitmək sifətinin həqiqi mənada isbatının Allah Rəsulundan dəlin istəyir. Halbuki şeyxim səndən belə bir şey tələb etmir. Yəyin ki, sən həmişə olduğu kimi bizim sifət böyüküsündən xəbərsizsən. O sənəyyət sifəti haqqında belə bir sual verir. Mən də hal-hazırda eyni sualı sənə verəcəyəm. Cemaatin önündə də səndən bunun barəsində cavab gözləyəcəyəm. Sənin əqidənə görə, yad sifəti Uca Allah üçün həqiqi mənası üzrə isbat olunur. Yəni Allaha orqan isbat edirsən. Sonra da isbat etdiyin bu sifətin bir keyfiyyətinin olduğunu deyirsən. Yəni keyfiyyət deyərkən şəkil, həcm, forma kəssəyirsən. Amma bu şəkil, həcm, formanı sənin yox, Allahın bildiyini deyirsən. İndi sənə açıq şəkildə sual Allah Resuluhu sallallahu alayhi ve sellem yaqut hansı sahabe niyət sifatını bu şəkildə tərif edir? Bax. Söhbəti dəyişmədən, söhbəti məzradan çıxarmadan, öz fikrini, təvirlərini ortaya qoymadan, açıq şəkildə bir dənə nəsə gətir, orada Allah Resuluhu desin ki, biz niyət sifatını həqiqi mənada isbat edirik. Onun keyfiyyəti var, amma biz o keyfiyyəti bilmirik. İndi dəlil gətir. Açıq şəkildə dəlil gətirə bilməzsən, Yəni bir yalançı şəxs olaraq tarixə düşəcəksən. Bax, şeyxim səndən bunu istəmişdi. İllər keçdi, sən ona bu haqda dəlil gətirə bilmədin. Heç vaxta gətirə bilməyəcəksən. Hal-hazırda da şeyxim Furudin ortada yoxdur. Amma mən buralayam. Bir də narahat olma. O bidətçi ağzına da şeyximin adını alma. Əgər bacararsanssa, üz və üz gələrdim. Və elhamdülillahi rəbbil alamin.